Noyabrın 16-sında Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev və vitse-prezident Mehriban xanım Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, o cümlədən Füzuli və Cəbrayıl şəhərlərində olublar. Mehriban Əliyeva özü Cəbrayıldan çəkiliş edərək paylaşım edib. Maşınlar da orada gedir.
Cəbrayıl şəhərinə giririk. Burada düşman özü üçün burada hərbi hissələr yaradır. Hərbi hissələrdən başqa bir şey yoxdur şəhərdə. Baxın, baxın, bax Cəbrayıl şəhəri nə günə salıb mənfur düşmən. Bütün dünya bunu görsün, görsün və bilsin, hansı yaramaz düşmənlə biz üzüzəyidir. Bütün binaları dağıdıblar, talan eləyiblər. Onların məqsədi var idi. Heç vaxt bundan sonra burada azərbaycanlı insanlar yaşamasınlar. Yaşayacağız, əbədi yaşayacağız, hamısını bərpa edəcəyik, hamısını. Baxın, nə günə qoyub. 30 il ərzində bu barədə hansısa bir beynəlxalq qurum bir məsələ qaldırır mı? Burada monitoring aparılır mı? İndi bütün dünya görəcək. Nə günə salıblar Cəbrayıl şəhərini?